dostlar gəlin belə bir mövzuda da açım bu gün biz ayrıldığımız insanla nə vaxtsa ayrıldığımız insanda ola bilər görüşəcəyikmi yenə nə vaxtsa görüşəcəyikmi də yəni maraq odursa izləyin biz onunla yenə görüşəcəyikmi variant götürəm. Düşünün. İstəsəz i̇şte, üç nəfəri tutun, tanışlardan, dostlardan, xeyil giliniz ola bilər hətta. Həmin insanla baxaq görən görüşəcəksinizmi yenə? Üç variantdır. Hansı ürəyiniz çətdisə tutun və davam edirik. Birinci variantdan başlayıram. Həngürən görüşəcəksinizmi? <coughs> Baxım. Yüz yox, 101 faiz görüşəcəksiz. Yəni şübhəniz bel olmasın. Nostalji hissləri yaşayacaqsınız. Mütləq, mütləq görüşəcəksiniz. Çox sevinəcəksiniz yəni qısa deyirəm 100% yes, görüşəsiz. Nostalji hisslər, keçmiş zamanlara qayıdacaqsınız. Xoş anlar, xoş günlər, nostalji. İkinci variant. 2-ci varianta baxırıq dostlar. Fəhçi q uçmaq istəyəsən. Ay, 2-ci varianta baxırıq. Təşəkkür. Bəli. Burda e, görə bilərsiniz də də e, amma biraz çətindir də burada. Bu adam burada e, bu adamın özünün problemləri var. E, nəsə çətindir. Bu adam necə deyirlər, özünü buraxıb da kimdirsə. E, ola bilər, 2 ola bilər, nəsə biraz belə e, hal hazırda, düzdür, içəndə eləni siz bu adamı yaddan düşürsüz. Və ya hətta belə nəsə oturub özü üçün, nə bilə bilm insan olub bir təkliyə təklikdə olanda da sizi xatırlayır, deyə bilərəm, görüşünüzü yaxın zamanlarda görmürəm. Çünki bu adam biraz başqa cür olub. Sizin əvvəl gördüyünüz insan deyil də bu adam çox dəyişilibdi. Ki özünü buraxıb da insan. Hə, Yaqın zamanlarda bunu, bu ikinci variantda görürəm, yaxın zamanlarda görmürəm yəni. 3-cü variant. E, görüş olacaq, bəli. Ehtimal çoxdur da, dostlar. Ehtimal çoxdur və ə görüş olma ehtimalı 100% görüş olacaq demirəm. Amma ehtimal var. İstəsəz, hər ikiniz istəsəz görüşə bilərsiniz. Burada iki tərəfdə isəsə şans var görüşmək şansı. Ə bir bab ikinizdən biriniz nəsə işləyirsiniz, əziyyət çəkirsiz, çox əziyyət çəkir. İkinizdən biriniz hansınızsa əziyyət çəkir. Bu adam Sizin tutulmuş insan çox əziyyət çəkir, onu deyə bilərəm. Özü seçib əziyyətli yolu düzü desək, bir var məcbursa, bir də özü seçib həmin yolu əziyyət çəkir. Görüş ola bilər, çox çətindir ya çətinliklə olar görüş. Yox deyirəm, çətinliklə olar burada görüş. Kreativnə Görüş ola bilər. Ha. Çətin də olsa görüş olacaq burada biraz. Uzun sürsə də deyək ki də, uzun da sürə bilər bir az gecidə olsa, görüş xır burada. Burada görüş olmalıdır. 3-də görüş olmalıdır belə dostlar. E, bu qədər. Düzdür, ətraflı indi mən qısa baxdığıma görə çox ətraflı mən bilirsiniz də, dərindən danışmıram. Ancaq əsas məsələ odur ki, əsas məsələ cavablarıdır, düzdür? Mü? Uzun uzadıda da videolar paylaşacağam, başqa kanal açacağam. Orda mən sizə ola bilsin e, bəzi e, texnikaları da öyrətdim. Qoşbağda olmaq üçün, arzularınıza çatmaq üçün nə eləməlisiz, nətər düşünməlisiz, nətər özünüzü hiss eləməlisiz, nətər nəfəs almalısınız, hətta hər şeyin, yəni hər şeyin e, necə deyələr, hər şey başa salmaq olur da, başa düşürsünüzmü? Necə işləyir? heç də boş yerə deyil də, yəni siz insan özü istəsə çox şey edə bilər. E, yəni o bir başqa kanallarımda ola bilsin bu mövzulara danışım. Bəlkə bu kanalda danışdım. Просто vaxt biraz burada bəzi problemlər var. Buna görə bir qısa videolar paylaşıram. İzli, maraqlıdsə kanalım, klassda verin. Nə bilim, baxın, indi məsləhətdirsə. <laughs> bu qədər, sağ olun.